Bundan taşqari qishloq xo'jaligi yerlaridan unumli va samarali foydalanish maqsadida 200 ming gektar paxta va g'alla maydonlari qisqartiriladi. Bu degani qishloqlarda ishlayman degan har bir insonga bemalol yerni ishlatishga imkon yaratiladi, sharoit yaratiladi. İşsizlikdən çıxarışka hamma şərait. Mənə bu 200 min bir ay, bir yarım aydan kin qərar çıxadı. Ləkin qərar çıxışdan aldın, hər bir rayon hakim aydı. Mənə 1000 hektar kərək, mənə 2000 kərək, mənə 3000 kərək. Nəməkə? 10 sotıqdan, Andıcanda ya Farğanadan 1 hektar geçə Qaşqadaryadan yer verəmiz. 10 yılga verəmiz. Ləkin kafalatləngən iş bilən təminləb, rəqabat bardaş, maksulat ektirib.